Müfəzzəl İbni Ömər İmam Sadiq əleyhissalamın ən yaxın sahabələrindən biriydi. Bilirsiniz, İmam Sadiq əleyhissalam ona bir neçə gecə dərs deyib. Barmaq sayı gecələr olub, 4 gecə, 5 gecə, 6 gecə, belə təqribən. Bir neçə gecə dərs deyib. Hətta bir rivayətdə çıxmışdı qarşıma ki, 4 gecə dərs deyib, yadıma düşdü. İmam Sadiq 4 gecə ona tohiddən dərs deyib. Amma tohidi müfəzzəl mərufdur. Tohid bəhslərindən müfəzzəlin tohid bəhslərindən istifadə edirlər bugün alimlər. Müfəzzəl İbni Ömər deyir, İmam Sadiq əleyhissalam dedi ki, haçan gördün ki, iki müsəlman arasında ixtilaf düşüb, məni tapa bilməsən o vaxt, əlim mənə yetişməsə, əlində olan, cibində olan puldan ona xərclə. Onların arasında barışıq yarat. Sonra gəl onu məndən tələb elə. Və bu iş sənin üçün böyük mükafatdır. Allah sənə böyük mükafat verəcək. Bu hədisdən bir neçə gün sonra Əbu Hənifə ilə bir nəfərin arasında ixtilaf düşdü. Müfəzzəl İbn Ömər deyir, çatdım ora, gördüm ki, böyük bir niza yaranı, böyük ixtilaf. İki müsəlman gəlib üz-üzə. Müsəlmanlar üçün bu yaxşı hal deyil. Qıraqdan baxan müsəlmana nə qiymət verər? Qıraqdan baxan iki müsəlman arasında olan ixtilafdan nə xoş bir nümunə götürər? Deyir, baxdım ki, bu yaxşı təsir buraxmır camiyyə, gərək onlar da bizim üçün bir dərs olsun ki, bu ixtilaflar bizi cəmaat arasında necə tanıtdırır? Deyir, gəldim, baxdım ki, bunların arasında bir neçə dirhəmin söhbəti gedir. Deyir, çıxartdım pulu verdim, ikisindən də əhd aldım ki, qurtarsın mövzu. Deyir, ikisi də əhd verir ki, qurtardı. Görüşdülər. Deyir, dedim ki, bu pul mənim pulum deyil, bunu İmam Sadiq verib, gedib İmam Sadiqdan alacam. Biləsiz, Beytulmalın pulu xərclənən yollarından biri budur ki, gərək iki müsəlman arasında niza düşəndə, ixtilaf düşəndə gərək bu şeylərə Beytulmaldan pul xərclənsin. Müfəzzəl deyir. Deyir, mən İmam Sadiq əleyhissalama gəldim, sonra dedim. İmam da pulumu verdi.